Azərbaycanda erməni ailələri yaşayıb, bu gün də yaşayır. Hazırda təkcə Bakıda 20-30 minə yaxın erməni əsilli Azərbaycan vətəndaşı var. Bunu Bakıda səfərdə olan İsveçin Xarici İşlər Naziri Margit Wallströmü qəbul edən Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadə dedi. O, Azərbaycanda yaşayan ermənilərin yardım üçün tez-tez ona müraciət etdiyini və hər zamanda müraciətlərinə müsbət cavab aldıqlarını söylədi. Bakıda 2010-cu ildə çox böyük bir bütün dünya dindarlarının burada yığılmışdı. O cümlədən mən Qaragini də dəvət elədim və o da Ermənistanın patriarxı kimi Azərbaycan həmin konfransda iştirak elədi. Bakıya gəldi və onun üçün bütün şəraitlər yaradıldı. Bizim dini əlaqələrimiz vardır. Bəzən hadisələr elə gətirir ki, əsir düşənləri qaytarmaq, ya da ki, vəfat edənlərin naşini qaytarmaq məsələlərində bir-birimizə biz köməkləşirik. Şeyxülislam Azərbaycan ərazisinin 20%-dən çoxunun Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunduğunu, həmin ərazilərin isə narkotik vasitələrin becərilməsi və istehsalı üçün istifadə edildiyini bildirdi. İsveçin Xarici İşlər Naziri isə Azərbaycanda yaradılan multikultural mühitdən məmnun olduğunu söylədi. O, Qarabağ probleminin həllində indi əsas yükün siyasətçilərin üzərinə düşdüyünü dedi. Xanım Nazir dünyada, o cümlədən Suriyada münaqişənin həlli uzandıqca Avropa Panında bundan əziyyət çəkdiyini dilə gətirdi.